Qətl hadisəsi bugün saat 16:30 radələrində Xətai rayonu General Şıxlinski küçəsində törədilib. 1999-cu il təvəllüdlü Əhməd Əhmədov, atası 1972-ci il təvəllüdlü Mehman Əhmədov, anası 1977-ci il təvəllüdlü Bikə Əhmədova və 2015-ci il təvəllüdlü qardaşını balta ilə qətl etdirib. Xətai rayon prokurorluğunda cinayət işi üzrə aparılan istintak tədbirləri ilə onun qeyd olunan cinayət əməlini törətməzdən əvvəl başqa bir ünvanda isə bacısı 1997-ci il təvəllüdlü Elmira Əhmədova və onun az yaşlı qızını da qətlə yetirməsinə əsaslı şübhələr müəyyən edilib. Hadisənin ailə üzvləri arasında yaranmış mübahisə zəminində baş verdiyi bildirilir. Məktəb direktoru idi, özü ağıllı xanım idi, bacım oğlu ağıllı bir oğlan idi, evlatlarının şərait düzəldən idi, hərəsin... Üç oğlu var, iki oğlu, bir kızı var, hamısı deyişim. Biz belə şoktayıq ki, bu nətər olan şeydi ki, belə olubdu. Balaca uşağı da ki, bizdə oxuyurdu, üçüncü sinifdə idi. Çox mehriban, ağıllı. Faktla bağlı cinayət işi başlanılıb. Əhməd Əhmədov iş üzrə şübhəli şəxs qismində tutulub.